Hörmətli izləyicilər, bugün Axsu rayonunun Göydəlləkli kəndindəyik. Birinci Qarabağ müharibəsinin qazisi Ağagül Bayramovun yaşadığı mənzilə gəlmişik onun şikayəti əsasında. İndi biz həmin o ünvana yollanacağıq. Ağagül Bayramovun oğlu da 44 günlük müharibənin iştirakçısı, qazisidir. Ailə çox çətin vəziyyətdə yaşayır. İndi onların yaşadığı mənzil şəraiti ilə tanış olacaqsınız. Onlar hansı çətinliklərlə üz-üzədir. Dəfələrlə rayon rəhbərliyinə, kənd rəhbərliyinə müraciət olunsa da heç bir tədbir görülmək. Baxın, bir Qarabağ qazisinin həyatı belə acınacaqlı keçir. Yəni, onu qəzalı bir evdə yaşayır. Bu ev isə özünə məxsus deyil. Bacısının adında olan evdir və bacısından sığınıbdır ailə. Əlaqədar qurumlardan xahiş edirik kanalımız adından ki, köməkli olunsun imkanlı şəxslərdən, ölkəmizdə, ölkəmizdən kənarda olan kifayət qədər xeyirxah insanlar var. Onların inanırıq ki, dəstəyi bu ailəyə kömək olacaq. Yəni, onlar dəstəyi öz sözünü deyəcək. Dövlətimiz sağ olsun belə məsələlərdə həmişə fəallıq göstərir və inanırıq ki, o dövlətimizdə kömək edəcək. Gəlin indi həmən qazinin özünü dinləyək, görək müsahibəsində nə deyir. Buyurun, özünüzü təqdim edin, ünvanınız. Bayramov Ağagül Əl-Əhmədoğlu, Afturayın Göydəlləkli kəndi. Probleminizi deyin, bax, bizim kanala müraciət etmişsiniz ki, şikayətiniz olduğunuzu bildirirsiniz. Övladınızın Qarabağ müharibəsi, yəni 44 günlük müharibənin veteranı olduğunu, eyni zamanda 50 il olduğu, ancaq 50 illiyi tanımayıb və siz özünüz də aldığımız informasiya görə 1-ci Qarabağ müharibəsinin veteranısınız, eyni zamanda 2 il əsirlikdə olmuşsunuz. Üzdürmü? 2 il yarım. 2 il yarım. Bu məsələ ilə, ümumiyyətlə, buyurun danışın, nə baş verir? Bəzim 91-ci ildə Qarabağ müharibəsində iştirak eləmişəm. 94-cü il yanvarın 13-də əsir düşmüşəm. 2 il yarım əsirlikdə qalmışam. 2 il yarım əsirlikdən sonra 1996-cı il may ayın 10-da ümumi lider Heydər Əliyev ad günü münasibətilə məni vətənə qaytarıb. Ondan bəri çətinliklərim başlayıb. Yəni, heç bir köməli olmub, heç bir yerdə iş tapıb işləyə bilmirəm. Heç yerdə də yaşlaşmışam, əmək qabiliyyətimi də itirmişəm. Həmin o əsrlikdə olduğum işgəncələrə indi effektlərim çıxadır üzər. Yəni, iş qabiliyyətim yoxdur. Heç bir yerdən də bir köpük, nə xeyr gəlir mənə, nə yardım olunur. Yəni, heç bir şey. 80 manat prezident təqavüd kimi veteran pulu alırdım. Onda Axturayon məhkəmənin hakimi elə bir qərar çıxartdı ki, yəni aşağı təbəqəyəm də, imkansız olduğuma görə tapdır mənim boynuma yıxılmalıdır. Bu aydın məsələdir. Hansı ki, məndən istifadə edən qaldı qranda. Yəni 2005, o pulu da ödəyirsiniz dövlətə. Yəni 2500 manat cərməni yıxdı mənim belimə, hansı ki mən cərmə ödəməli döyüldüyüm, dokumentlərdə də var, müqavilə kağızları da var, həminki kimi, yəni əsaslara baxılmayaraq, həmin cərməni yıxdılar mənim boynuma, indi də 80 manatım oradan tutulub. Axturayon məhkəmənin idarəsinin idarə nədir? Bəli, probasiya idarəsi. Bəli, probasiya şöbəsində də oldum. Orada Rasif adında bir cavan oğlan var. Yeri gələndə heç mənim oğlumdan da balacadır, bağışda onu üzr istəyirəm. Dedim ki, yəni ayda 10 manat, 15 manat ödəyərəm. Durdu soldan hələ üstümə də bir gedərdi ki, əlində belə sinəsinə vurdu ki, mən tutacam sənin o 80 manatından 41 manatı. Get harada deyirsən de. Yəni, harasa deyirsən de, gör nə qədər hegemonlaşıb bunlar ki, get hara deyirsən de. Həmin pılım da 80 manatımda indi tuturur. Rasib dediyində irədi. Ondan ötürü o yer qalmadı yazmamış. O yer qalmadı. Ədliyyə nazirin qaynar xəttinə ondan sonra müraciət elədim, qaynar xəttə. Ki, məlumat alım ki, görün bunu tutmağa icazə var, yoxdur. Ədliyyə nazirin qaynar xəttindən bilirsiniz mənə nə dedilər. Mənə qayıtdılar ki, biz onu bilmirik. İcazə var, onu yoxdur. Belə bir şey olur, olmur, xahiş edirəm, mən başa salım da. Olur belə bir şey. Doğru.
Başka hansı dövlət qurumlarına müraciət etdiniz məsələ ilə bağlı? Məsələ ilə bağlı bir dənə onu sual verin ki, hara müraciət eləməmişsiniz? Müraciət eləmədiyim bir yer yoxdur. Özdə bir dəfə yox. Təkrarlarla, dəfələrlə. İlham Əliyevə eləmişəm, Mehriban xanıma eləmişəm, Müdafiə Nazirinə eləmişəm, Ədliyyə Nazirinə eləmişəm, Respublika Prokurorluğuna eləmişəm. Kişinin oğlu, yəni eləmədiyim bir yer yoxdur. Bir Allah'a elə belə şifahi eləyirəm. Oradakı yazılı bir şey gedib çıxmır. Yenə dediyim kimi bir dəfə yox, dəfələrlə, dəfələrlə. Nə bələdiyə maraqlanır, nə icra nümayəndəsi maraqlanır. Bu bələdiyə maraqlanmalıdır, icra nümayəndəsi maraqlanmalıdır, gedib deməlidir. İcra başçısına nə bilim, mən lazım olan orqanlarına. Hərə başını salıb aşağı bir tərəfdən öz keyfini sürür. Qalıb əldə əqdə mənim kimi yetim geçir. Bu gözlüyücə mənim öz evim deyil. Mənim həyəkanı torpağım yoxdur. Həyəkanı məhlə torpağım yoxdur. Atadan qalma bu tərbiz evdir, torpaqda evdir, gözlüyücə. Bu da bacımındır. Bacımın himayəsində yaşayırıq. Bizim həyəkanı torpağımız, evimiz, eşiğimiz yoxdur. Qaçqından betərlidir. Ha, qaçqın maşallah yaxşıdır. Yəni baxan yoxdur. Harada deyirsən, müraciət edirsən, səsmiz bir səs verən yoxdur. Övladınızın medallarıdır da onlar. Bəli, bəli. Göstərin zəhmət olmasa onları açın, göstərin. Övladınız 44 günü müharibədə iştirak edib. Bəli. Hazırda səhhəti necədir? Səhhəti belə də. Tələsməyin. Bəli, bəli, titrədiyəm. Şey olmuşam, özümü ciloğlayamıram. Allaha and olsun ciloğlayamıram özümü. Bəli, bəli, bəli. Əli Əsədov, baş nazirin verdiyi, deməli, Vətən müharibəsi iştirakçısı medalı. Deməli, Bayramov Ağadadaş, Ağagüloğlu. Bəli. Azərbaycan Respublikasının medalının vəsiqəsi. Digərlərinin zəhmət olmasa. Övladınız işləyir hazırda yoxsa? Şəhərdə. Hər işi var, yolda bir çəkildi, bir də qalbiyyə. Yoxdur, deyil işləyir. Bəli, o medal... Bəli, o da yenə... Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən verilib. Bayramov Ağadadaş Ağagüloğlu. Bəli, həmən vəsiqə bir daha. 2003-cü, bəli. Tarixdir, bəli. Aydındır. Oğlum da açır. Ehtiyac yoxdur. Üç medalı var deməli. Oğlunuzun, Ağadadaşın üç medalı var. 44 günlük müharibədə iştirak edib. Qaydanın olsa işlə bağlı müraciət edib harasa, yoxsa? İşlə bağlı da o yer qalmış müraciət eləməmişim. Allah and olsun. Daha asılın, məşğulluq idarəsini daha mən, nə bilim, nobata gedən o qədər gedmir. Axırı bezdim əlçəkdim, bezdim. Bezdim əlçəkdim. Hansı ki, gedib o idarəni araşdıran olsa, and olsun Allah'a orada bir dəqiqə hegemonlar pılanır. Hegemonlar, altında bəlkə meçedesi var. Ha, mənim kimi yetim yetim gedib, deyir ki, iş yoxdur. Olanda xəbər edəcəm, olanda xəbər edəcəm. Gelib deyirəm ki, yaxşı da iş yoxdur, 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 gəl, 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 çıxar, dur bir yerə. Şükür Allahın birliyinə ki, qurban olum Azərbaycan qeyrət doğullarına. Azərbaycan 20%-ını aldı. Hətta qoğurda iş gelmir. Mənə işimə görə də deyirəm, mənə də iş verdi, gedim orada işləyim də. Yaxşı, orada işləyənlər məndən artıq oğuldu. Və mən orada can qoyanda həmin oğlanlar qatıb gizlənmişlər. Harada gidirdilər oğlan? Və deyə deyirə aldım. Lazım olanda xəbər eləyəcəm. Axırıncı dəvə gelib deyirəm ki, lazım olanda, lazım olanda deyirsən, hə? Mən öləndən sonra mənə xəbər eləyəcəm. Fark, mən öləcəm, da açından öləm və çörək tapıram yeməyə. Nətən də mənə xəbər eləyəcəm? Baxan yoxdur, qardaş, yoxdur. Deməli, indi sizin istəyiniz odur ki, sizi işlə təmin eləsinlər, eyni zamanda torpaqla təmin eləsinlər, düzdürmü? Torpaq Allah sağ eləsin, Ağçıl rayon icra hakimi.
Bir hektar torpaq axıb yerdir bu yaxınlarda. Bir ildir gedirdim, heç icra hakimin, ətrafı icra hakimin qəbuluna qoymurdu mənim girməyə. Allah onu canı sağ eləsin ki, gəldi kətdə, bir yığıncaq elədi, burada sözümü deyirim. Bir hektar torpaqda əkməkdir, bir hektar torpaqla Aqturayın icra hakimi deyilədi. Röşan onun əlinə sənəşi verilmir. Röşan Bağırovdur da icra başçısı sizdə. Aksu'nun icra hakimi. Elə olmalıdır, gərək, elə olmalıdır. Başqa tələbiniz nədir? Başqa tələbim evdən eşidən köməkli də bir... Oğlumun 32 yaşı var, ailə qurmur bir dərdindən, eşi dərdindən. Yaşı, çəkiliş elədir, bu evdə insan yaşayar, yaşamaz. Gözü də ağır indi vəziyyətdədir. Mən yətər yəni bu vətənin dar günündə, nə bilim mən nə günündə, evdə bağışda onu dürüstürəm, bir oğuldur, bir mənəm. İkimiz də bu şeydə çağırılan kimi, könüllü olaraq büyüdü. Bizdə də nə olar bu hökumətdə bu şey gəlsin də. Və o bu medal cənəb prezident verir, də cənəb İlham Əliyev verir. Ay İlham Əliyev, sən bu verdiyin medala dair. Bu məmur... Bağışda onu dürüstürəm. Bu məmurlar, bu medal verdiyin medallar deyir ki, bunlar elə belə fitliqli şeylər deyə lazım deyir bizə. Bunlar medal nə dağır? Səni deyir, biz yollamamışıq bu işə. Gedməyidin, başına dağım vardır deyir, gedməyidin, göyüşməyidin. Baxmırlar, sənin sözünü eşitmirlər, sənin sözünü eşitməyən bir məmurlar. Məni kimi yetmiş sözünü eşitlər, eşitməz. Cənab prezident. O qədər hegemonlaşıblar ki bunlar. Söz demək olmur, deyir, getara deyirsən deyir, getara deyirsən deyir. Yəni bu ölkədə sizdən yuxarısı var. Sizdən yuxarısı yoxdur, sizə də ki, sözümüz gəlib çatmır. İmkan vermirlər gəlib çatmağa. Şəxsən mən özüm sizdən 10 dəfələrlə məktub yazmışam, müraciət eləmişam yazılı surətdə. Mehriban xanım Əliyevə bəlkə 20 dənə məktub yazmışam. Maraqlarım görün bir dənəsi gelib çıxır sizə. İmkan vermirlər. Siz deyir, düz çatıbı tatlarımı, o çatıbı ayaqlamı, o nə bilim veteranların əlindən tutun, mənəvi dəstək olun. Əksinə bunlar veteranların qılıncını itiləyib düşüblər veteranların canına. Ağzına sən də deyir, mən yollamışam sənə döyüşə gedməkdir. Hə, belə şey olur. Hansı döyüşdə yaşayırıq biz, bəlkə, deyir, get hara deyirsən deyir, get kime deyirsən deyir. Yəni, qorxu yeri yoxdur da bunların da. Kimdənsə çəkinmir bunlar. Kənd bələdiyyəsi kimdir ki, deyək ki, get hara deyirsən deyir. İcra nümayəndəsi kimdir, kənd sevətidə yəni. İcra nümayəndəsi deyir, gərəkdir. Get hara deyirsən deyir. Bilin ki, icra nümayəndəsinin dərmanı nədir, acələb bilirsin. Bilin ki, bələdiyyənin dərmanı nədir. Təşəkkür edirik. Hörmətli izləyicilər, xahiş edir, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Biz bugün Aqsu rayonunun Göydəlləkli kəndindəyik. Deməli, Bayramov Ağagül Ələhmədoğlu, 1-ci Qarabağ müharibəsinin veteranı, 2 il yarım əsirlikdə olub, o hazırda müsahibə verdi. Eyni zamanda oğlu, deməli, 44 günlük müharibənin veteranı, Bayramov Ağdadaş Ağagül oğlunun yaşadığı ünvandayıq. Hazırda Ağagül Bakı şəhərində iş dalınca gedib, buna görə onunla müsahibə alınmadıq, ancaq atası onun dövlət başçısı və baş nazirinin ona təqdim etdiyi medal və onların sənədlərinə bizi tanış etdi. Hər ikisi ailə işsizlikdən əziyyət çəkir, ailənin yaşadığı ev özlərinə məxsus deyil, bacısının himayəsində yaşayır və bu evdə olduqca qəzalı bir vəziyyətdədir. Əgər yüngül bir hər hansısa zərzələ mütəkan olsa, uçmaq təhlükəsində üzrədir. Anasının fikriniz, sözünüz varsa buyurun, siz də nəsə deməsinizsə. Yəni, deyə bilərsiniz, siz də. İnşallah, ümidvarıq ki, dövlət qurumları sizin bu probleminizin həll olması istiqamətində hansısa bir addımlar atacaq və biz növbəti səfərimizdə sizin probleminizin həll olduğunu çəkib işıqlandıracaq. Əgər başqa əlavəniz yoxdursa, yayımı yekunlaşdıraq. Çox sağ olun, Allah razı olsun. Başqa əlavə inşallah gələn dəfə görəndə nəticə verir, onda danışarım. Səbirli olun, hər halda yaxşı olar inşallah. Azərbaycanın torpaqlarının
belə deyək, suverenliyi, torpaqları işğaldan azad olundu, suverenliyi təmin olundu. Məhz dövlət başçısı Cənab İlham Əliyevin sayəsində, Azərbaycan əskərlərinin, ordusunun sayəsində və bu sırada siz də varsınız, sizin oğlunuz da var, sizin əziyyətiniz də böyükdür. Ona görə də vətən övladları sizə minnətdar olmalıdırlar və növbəti mərhələdə artıq Azərbaycanda yenidən qurma işlərinə başlanacaq insanların hüquq və azadlıqlarının belə deyək, qorunması istiqamətində sizlər kimi və digər kateqoriyadan olan vətəndaşların həyat səviyyəsinin yaxşılaşdırılması istiqamətində dövlətimizin planları var. Artıq o planlar inşallah yaxın bir ay yarımdan sonra başlayacaq həyata keçirilməyə. Ona görə də səbirli, təmkinli olmaq lazımdır və inşallah inanırıq ki, bütün məsələlər zamanında, yəni tezliklə öz həllini tapacaq, o günün uzaqda olmadığına biz də əminliklə inanırıq. Çox sağ olun, təşəkkür edirik. Hörmətli izləyicilər, bir daha xahiş edirik, yayımı bəyənin paylaşın və qeyd edirik ki, biz hazırda Axs rayonunun Göydəlləki kəndindəyik. Ata, oğul hər ikisi, ata birinci Qarabağ müharibəsinin, oğul ikinci 44 günlük müharibənin veteranıdır və ata 2 il yarım əsirlikdə olub, bu vətən üçün, bu millət üçün, bu xalq üçün əziyyət çəkən bir ailənin ocağındayıq və ona görə də xahiş edir, yayımı bəyənin, paylaşın ki, qoy daha çox ictimailəşsin və dövlət qurumları bu məsələnin nədən ibarət olduğunu görsünlər. Bununla da yayımı yekunlaşdırırıq. Sağ olun, sağlıqla qalın. Sağ olun.